Hazırda ATAK helikopterleri əraziyə daxil olur. Hansı ki 2014-cü ildən Türkiyə Silahlı Qüvvələrinin inventarına daxil olub və Türkiyə Silahlı Qüvvələrinə aiddir. Eyni zamanda Türkiyənin reliefinə uyğun, coğrafiyasına uyğun hazırlanmış helikopterlərdir və onun açıları hazırda həyata keçirir. ATAK helikopterləri təyin olunmuş hədəfə doğru. Hələ ki iki ATAK helikopterini izləyə bilirik və onlar da onlar üçün nəzərdə tutulmuş hədəfə atış icra edirlər. ATAK helikopterleri Türk mühendislerinin ürettiği kilit füzelerini birazdan belirlenen hedeflere doğru atacaklar. Edelim ki bundan önce tanklar, topçu ve pilotsuz uçuş aparatları tarafından zararsızlaştırılan hedeflerin olduğu araziye dahil oldu ve atışları hayata geçirdiler ve piyade lehine olan minalar patlatılmasını da izledik. Edelim ki F-16'lar önce kalktı havaya ve onlar atışları icra ettiler. Ve gidelim ki helikopterler məhz bize yakın olan arazide atışı icra edecekler ve bu da tabii ki oldukça tehlikelidir. Və ATAK helikopterləri də nəzərdə tutulmuş hədəfə atış icra etdi. Öncə F-16'lar havaya qalxdı və ondan sonra topçu açıları həyata keçirildi və pilotsuz uçuş aparatlarını da gördük. Onlar da hədəfləri vurdular və zərərsizləşdirdikdən sonra artıq tanklar əraziyə daxil oldu. Və həmin bu zərərsizləşdirilmiş, hansı ki terrorçular və düşmən mövqeləri var idi, həmin ərazilərdə olan piyada əleyhinə minaları da zərərsizləşdirmiş oldu. Və bundan sonra hələ ki davam edir, təbii ki əraziyə quru qoşunları daxil olacaq. Onlar ərazidən təxliyə prosesini həyata keçirəcəklər və tanklar hazırda manevrlar edir ərazidə. Daha sonra tabii ki keskin nişancılar, yani sniperler de arazide olacak ve onlar da atışları icra edecekler. Ve hazırda keskin nişancılar atışları hayata geçirdiler. Yeniden ATAK helikopterlerini görürük. İşte harekat alanı gündem atışlarını gerçekleştirdikten sonra
Qış 2021 hərbi təlimlərindən 11-cü günü və geniş miqyaslı hərbi əməliyyatlar davam edir. Yüksək rütbəli hərbi şəxslərin və hər iki ölkə, Azərbaycan və Türkiyə müdafiə nazirlərinin müşahidəti ilə və çox maraqlı, eyni zamanda həyecanlı hərbi təlimlərdir. Çünki burada birbaşa real döyüşlər sanki canlandırılır göz önündə. Və eyni zamanda təbii ki, təhlükəli bir hərbi təlimlərdir. Amma buna baxmayaraq Azərbaycan və Türkiyə hərbçiləri bu tapşırılan tapşırığın da ümumilikdə öhdəsindən gəlməyi bacardı. Və hazırda atak helikopterləri ərazidə ümumilikdə müşahidələr aparır. Və 7-ci hədəfə atış icra edəcəklər. Bəli, hədəf atak helikopterləri eyni zamanda topçular tərəfindən vuruldu və zərərsizləşdirildi tam olaraq. Daha sonra əraziyə xüsusi təyinatlılar indiriləcək və onlar da ərazidə verilən tapşırığın öhdəsindən gəlməyə çalışacaqlar. Hələlik bu qədər hərbi təlimləri izləyirdik, hansı ki Türkiyə və Azərbaycan arasında keçirilir fevral ayının 1-dən etibarən və qış 2021 adı verilib. Real olaraq hərbi təlimlərdən yayımlarımıza sonra yenə davam etdirəcəyik.